Hər bir salamlayıram, əziz şagirdlər. Bu günlərdə sizlərlə çox maraqlı suallar işləyəcəyik. Belə deyim, əlimdəki suallar nömrə 1 kursunun keçirdiyi sınaqdandır. Yəni, onların içərisindən maraqlıların seçib, imtihana tam düşə bilənlərin seçib işlədəcəm sizlərə. Və ondan əvvəl bir şey, vacib məlumatı bildirmək istəyirəm ki, sabah artıq sınaqlar qrupumuzun son indirimli günüdür. Belə deyək ki, mənim sınaqlar qrupum var. Artıq orada minlərlə şagird qoşulub. Sabah isə son gündür, indirimli günün son günüdür. Çox cüzi miqdara biz çoxluca sınaq işləyirik. Buyurub qoşula bilərsiniz. Bundan sonra qoşulanlara indirim ama olmayacaq, onu deyim. Yəni, biraz qiymət artacaq. İstəyən qoşula bilər. Gəlin, keçək indi maraqlı sualların izahına. Bax, deməli, belə bir sual var. Əbub 2x kvadrat plus 4, sonra 2x kvadrat plus 6, 2x kvadrat plus 6, bu şəkildə, plus, əkub, 2x kvadrat plus 4, 2x kvadrat plus 4, 2x kvadrat plus 6, 2x kvadrat plus 6, bərabərdir, sual. Bərabərdir sual. X natural ədəddir. Bizdən əbovla əkobun cəmini soruşur. İndi, burada nə etmək olar? Təbii ki, vuruqları ayırmaq lazımdır əbovla əkobu tapmaq üçün. Buna biraz bənzər sual keçən illəri imtihanda düşmüşdü. Bunun biraz başqa versiyası. Amma belə suallarda düşə bilir. Baxın, bax burada məsələ nədir? Burada məsələ nədir? 2x kvadrat plus 4, 2x kvadrat plus 6. Aha. Aydın məsələdir ki, bunların ortağı varmı? Ortağı necə varmı? 2-ni buradan çıxartsaq, x kvadrat plus 2. 2-ni buradan çıxartsaq, x kvadrat plus 3. Deməli, x kvadrat plus 2 ilə x kvadrat plus 3 ardıcıl ədəddir. Məsələn, x-a 1 verəndə, x-a 1 verəndə bura 3 eləyir, bura 4. Ardıcıldır. X-a 2 verəndə 2-nin kvadratı 4-dür. Bura 6 eləyir, bura 7 eləyir. Ardıcıldır. Deməli bununla bu ardıcıl olduğuna görə ardıcıl ədədlərin əbobu 1-dir. Yəni bu hissələrin əbobu 1-dir, amma ortaq 2-dir. Deməli bunun əbobu oldu ümumilikdə 2 plus. Onsuz da eyni şeydir burada. Əkobun tapanda isə, yəni ədədlər eyni ədədlərdir. Əkobun tapanda isə demişdik ki, birini götürürük. Birini bütöv götürürdü yaxı əkob tapanda. Bunlardan birini götürün. Məsələn, yəni buradan. Məsələn, bunu götürürüm. 2 vurulsun, x kvadrat plus 2-ni götürəm. Burada isə, burada olmayanı götürməliyik. Burada olmayan da x kvadrat plus 3-dür. Çünki bu 2 burada var, götürmüşəm, təzdən götürmür. Bu da x kvartı x kvartı vuranda x üstü 4, qarşıdakı 2-yə də vuranda 2x üstü 4. 2, 2-nin 4, 4 üçün 12. Sonra x kvartı vurdum. X kvartı 3-ə vuranda 3x kvadrat, 2-yə vuranda 6x kvadrat. Sonra deməli, 2-ni x kvadrata vuranda 2x kvadrat, 2-yə 4x kvadrat. Deməli, ümumilikdə cavab nə oldu? 2x üstü 4 plus 6, 4, 10x kvadrat plus 2, 12, 14. Ümumilikdə cavab oldu bu şəkildə. 2x üstü 4 plus 10x kvadrat plus 14. Nəs, D variant düzdür. Qutardı, getdi. Bax, bu şəkildə. Sonra, gəlin belə bir maraqlı sual işləyək. X minus 1 bölünsün. X minus 1 bölünsün. X sıxılsın. 2 kök altında X plus 1. Bu tipli suallar əslində toplu da var. İmtihanda da qarşınıza çıxa bilər. Çünki toplu da var. Bunların həlli qaydası belədir. Yenə deyirəm, çalışın birinci videonu saxlayın, buna baxın, sonra işləyin. Deməli, burada nə edəcəyik? Bax, x-i mən belə yazıram. Kök altda x-in kvadratı kimi, onsuz da kvadratla kök gedəcək, yenə x qalacaq. Yəni, bunun mənası x deməkdir.
Prosto belə yazmağımda bir məqsəd var. Biri də yazıram birin kvadratı kimi. Yenə də burada x-i yazıram kökdə x-in kvadratı kimi. Çıxılsın 2 kökdə x vur 1 kimi yazıram. Plus 1-i də 1-in kvadratı kimi. İndi baxın, surətdəki ifadə kök x çıx 1, kök x plus 1-dir. Məxrəzdəki ifadə isə iki ifadənin kvadratlar fərqi düsturudur. Kök x minus 1-in kvadratıdır. Onda nə baş verəcək burada? Onda bununla bu gedəcək, bunun biri qalacaq kök x plus 1 bölünsün kök x minus 1. Bax, bu şəkildə. Məsələ bitmişdir. Gəlin görək, kommentlərdə bildirin görək kim necə yazıb. Düz yazıb, səhv yazıb. Sonra daha bir maraqlı sual. Yazıb ki, 16 x üstü 10 bölünsün a kvadrat. Belə. Və şərtdə verib ki, bizə a sıfırdan böyükdür, x kiçikdir sıfırdan. Aha, bir ifadəni sadələşdirin. Necə edəcəksiniz? Əziz şagirdlər, bax, burada 16'dan, belə eləyək, 16'dan nə çıxır? 4 çıxır. Bəs x üstü 10'dan nə çıxır? Onu buradakı 2'yə böləndə x üstü 5 çıxır, amma modulla çıxır. Çünki qulağınıza sırğı eləyin, cüt dərəcədə modul çıxmalıdır. Aşağıda a kvadratdan bu 2 ilə bu 2 ixtisa gedir, a çıxır. Yəni modulca a. Deməli, qayda nə oldu? Burada 16'dan 4 çıxdı kökdən, x üstü 10'dan x üstü 5 çıxır, a kvadratdan a çıxır modul. İndi burada a 0'dan böyükdürsə, moduldan özü çıxacaq 0'dan böyük olduğuna görə. Burada x mənfidirsə, mənfi olduğuna görə qarşıya mənfi atacaq. Qutardı, getdi. Bax, bu şəkildə məsələ bitmişdir. Məsələ bitmişdir. Qutardı, getdi, oldu. Mənfi 4x üstü 5 bölünsün a. Bax, əziz şagirdlər, bu cür yazacaqsınız. Sonra gəlin bir maraqlı sual işləyək, yadınıza salın. 6x üstü 7 çıxılsın 3x'in kvadratı plus 1 üstündə 37 vurulsun x üstü 313 sıx x üstü 150 plus 4'ün kvadratı. Deyir ki, çox hədlisinin sərbəst həddini tapın. Sərbəst həddi tapın. Sərbəst həddi tapın. Əziz şagirdlər, birinci videonu saxlayıb özünüz işləyin. Çünki mən əvvəlki qızıl qaydalar videosunda buna aid çoxluca misallar sizə izah etmişəm. Yəni, kim baxıbsa onlara öyrənibdir. Necə edəcəyik? Baxın, sərbəst hədd nə deməkdir? Sərbəst hədd, yəni dəyişəni olmayan ifadə deməkdir. Dəyişən yoxdur. Deməli, sərbəst həddi tapanda dəyişənlərə sıfır kimi düşünmək lazımdır. Yəni, bunlar yoxdur. Sərbəst hədd x-siz olan ifadədir, 1-dir. 1 üstü 37 vurulsun. Yenə də sərbəst həddə dəyişən yoxdur, dəyişənsiz ifadədir, 4-ün kvadratı. Bu da 1 üstü 37 elə 1 deməkdir. 4-ün kvadratı isə 16 deməkdir. 1-i 16-ya vuranda eləyir 16. Bax belə. Sonra, deməli gəlin belə bir maraqlı sual var. 3 bucağa aiddir. Belə bir sualdır. Deməli, yazıb A, B, C. Burada A, O, B, O. A, O, B, O. Deyir ki, şəkildə A, B, C üç bucağının daxilinə O mərkəzli çevrə çəkilmişdir. O mərkəzli üç bucağın daxilinə çevrə çəkilib və O nöqtəsi mərkəzli. Deyir, bucaq C 50 dərəcə olarsa, bucaq C 50 dərəcə olarsa, AOB-ni tapın. AOB, buranı tapın, deyir bu bucaq. Deməli, biz burada yadımıza bir qayda düşür. O hansı qaydadır? Əziz şagirdlər, biz nə demişdik? Demişdik ki, üç bucağın daxilinə çəkilmiş çevrənin mərkəzi
tən bölənlərin kəsişmə nöqtəsidir. Deməli, həmin bu xəttlər tən bölənlərdir. Yəni, bura alfa desəm, bura alfa, bura beta desəm, bura beta deməkdir. Çünki, yenə təkrarlayıram, üç bucağın daxilinə çəkilmiş çevrənin mərkəzi tən bölənlərin kəsişmə nöqtəsini üst-üstə düşür. Deməli, bunlarla üst-üstə düşübsə, deməli, bunlar tən bölənlərdir ki, üst-üstə düşüb mərkəzdən. Onda, B bucağı 2 alfadır, A bucağı 2 betadır, C bucağı 50'dir. 3 bucağın da 3 dənə bucağının cəmi 180 olmalı deyilmi? Onda burada 2 alfa plus 2 beta bərabərdir 180'dan 50 çıxanda 130, alfa plus beta da bərabərdir 65'dir. Deməli, alfa plus beta 65. İndi isə fikrinizi yönəldirsiniz AOB bucağına. AOB bucağında bura betadır, bura alfadır. Bir də buru. Onda alfa beta bir də budursa, alfa ilə betanın cəmi 65-dirsə, alfa ilə betanın cəmi 65-dirsə, bunun da üstünə gələndə 180 olmalıdır. Yəni 115 olur burada. Qurtardı, getdi. Çünki bu üçünün cəmi 180 olmalıdır. Bununla bunun cəmi 65-in üstə 115 gələndə olacaq bu şəkildə. Qurtardı, getdi. Deməli, əziz şagirdlər, sizə nə demək istəyirəm? Bax, bu sualı da mən əvvəlki videolarımda izah etmişdim. Yəni, demək olar ki, mənim bu qızıl qaydalarım videoma mütəmadi şəkildə baxanlar həm gedib sınaqlarda yüksək nəticə toplayacaqlar, həm gedib qəbul imtihanında, buraxılış imtihanında yüksək nəticə toplayacaqlar. Niyə görə? Mən çünki bu qızıl qaydalarda elə-belə suallar izah etmirəm. Sırf həmişə düşən suallar, imtihanlarda ən çox istifadə olunanlar sualları izah edirəm. Yəni, kimlər qızıl qaydalara baxırsa, onlar çox şey qazanır və onlar nəticəni imtihanlarda, sınaqlarda görəcəklər. Buyurub təsdiqləyə bilərlər. Mən demirəm burada, mən bu sualları icad eləmişəm. Mən elə bir söz sadəcə demək istəyirəm ki, yəni mən bu qızıl qaydalarda ən çox düşən suallara istinad verirəm, ən çox düşən suallar izah edirəm və sizlər də əgər bunlara istifadə edib öyrənsəz, həm sınaqlarda, həm qəbul, buraxılış imtihanlarında yüksək nəticə toplaya biləcəksiniz. Bu da belə. Sonra başqa nə var burada? Başqa nə var? Bax, belə bir sual var. 8 bölünsün A plus 2 bölünsün C bərabər 11 və yazıb ki 2AC bölünsün 8C plus 2A. Hə, bizdən bunu verib bunu soruşur. Əziz şagirdlər, düz yazdım da, hə? Biraz qara görsən də deyirəm mən. Belə eləyək. Özünüz birinci işləməyə çalışın, sonra izaha baxın. Bax, biz burada ortaq məxrəz tapsaq, A vur C-də, 8-i C-yə vuranda 8C plus 2-ni A-ya vuranda 2A, bərabər 11. İndi gəlin, bunu tərsinə çevirək. Niyə görə? Baxıram, burada AC surətdədir, bu məxrəzdədir. Və yaxud da heç elə eləməyə ehtiyac yoxdur. Buradan çarpaz vuranda 8C plus 2A nəyə bərabər olur? 11-i AC çarpaz vuranda 11 AC deyilmi? Gətirirəm burada bunun yerinə, yəni bu 11 AC yazıram. Onda AC-lər ixtisar getdi, qaldı 11-də 2. Məsələ bitmişdir. Bax, bu şəkildə. Gördünüzmü? Qutardı, getdi. Bax, belə əziz şagirdlər. Deməli, əziz şagirdlər. Bugünlük bu qədər. Yenə video paylaşacağım, narahat olmayın. Tez-tez paylaşacağım, çalışacağım. Sizlərdən isə son istəyim. Bu cür videoların tez-tez gəlməsi üçün kanala abunə olub, rəy yazmağı bildirməyin. Çünki çoxu izləyir, amma abunə deyil, olmaz belə. Əgər izləyirsənsə, bir fayda, xeyir götürürsənsə, abunə olmaq çox çətin bir şey deyil. Orada abunə ol sözün üzərinə vurun ki, mən də bu cür videoları tez-tez paylaşım. Uğurlar sizə növbəti videolarda görüşənədək.